bizim arkamızda böyle bir büyük lider dayanır. İğne batıran jurnalist. Çok iğnesi var bunun. Şair olanlar için şair olmak zorundur. Dünyaya çok insanlar gelir. Ama onların çok azı ziyanlar gelir. Heydər Əliyevin Azərbaycanda mətbuat və medianın inkişafında və 4-cü hakimiyyət kimi güclənməsində və rolunda müstəsna və misilsiz xidmətləri var. Oxuyun, öyrənin, sahiblənin və Azərbaycanımız daha güclü olsun. Həyatın ən çətin yollarında yeridim ana. Amansızca vuran oldu, yıxılıb qalxdığım oldu. Qalxdım qalxmağına, amma canım çox ağrıdı. Qəlbim çox ağrıdı ana. Sən mənə bu dünyada qadın olmanın belə çətin olduğunu deməmişdin axı.